daha bir gözəl nəğməni sizə təqdim edəcəyik. Söhbət musiqisi Zakir Bağrova, sözləri isə Əliağa Kürçaylıya aid olan Könlüm Sənindir adlı mahnıdan gelir. Zakir Bağrov Şuşada anadan olub və müəyyən səbəblərdən təhsilini internatda alıb, sonra Azərbaycan Dövlət Konservatoriyasında fortepiano üzrə təhsil alıb. Ardınca Çaykovski adına Moskva Dövlət Konservatoriyasının nəzdindəki kollecdə öz təhsilini davam etdirib. Sonra İkinci Dünya Müharibəsində iştirak edir və müharibədən qayıdandan sonra təhsilini ilə Çaykovski adına Moskva Dövlət Konservatoriyasında Nəzəriyyə Bəstəkarlıq Fakültəsində davam etdirir. 1949-cu ildə onu bitirəndən sonra ilə həmin vaxtlardan ömrünün sonuna qədər təxminən 45 il ərzində pedagoji fəaliyyətlə məşğul olur və eyni zamanda vurğulayım ki, Azərbaycan Televiziya Komitəsində 1950-58-ci illərdə bədii rəhbər vəzifəsində də çalışıb. Zakir Bağrov həmçinin ondan çox filmə musiqi bəstələmiş bəstəkarımızdır. Və məşhur Qaynana tamaşasına bəstələdiyi mahnılar tamaşaçılar tərəfindən bugün də xatırlanır. Söhbət Qaynana filmindən getmir. 1979-cu ildə çəkilmiş məşhur Qaynana filminin bəstəkarı Tofiq Quliyevdir. Amma Qaynana tamaşasının musiqisini isə Zakir Bağrov yazıb. Düzü, Zakir Bağrov mahnı bəstəkarı kimi tanınmayıb. Amma ondan fərqli olaraq sözü gedən mahnının söz müəllifi Əliağa Kürçaylı isə yazdığı gözəl mətnlərin, sözlərin müəllifi kimi tamaşaçıların ürəyini fəth edə bilib. Məsələn, Elza İbrahimova, Emin Sabitoğlu, Tofiq Quliyev kimi bəstəkarlarımız Əliağa Kürçaylı poeziyasına müraciət etmiş sənətkarlarımız olublar. O ki qaldı, Könlüm Sənindir adlı mahnının ilk və əvəz olunmaz ifaçısına o Mirzə Babayevdir. Bəli, Mirzə Babayev Mehdi Novruzovun klarnetdə gözəl müşahidi ilə bu mahnını bax bu cür ifa edib. Gələn görüşlərə qədər, hələlik. Şirin dille kalbimi dindi, ay şirin dille kalbimi dindi. Özüm bilirsen ki könlüm sendir, gözüm yoldadır ulağın seste. Her adım sesim her yoldadır, gözüm yoldadır ulağın seste. Her adım sesim en yandadır. Ah,
geniş bahta. Gözüm yoldadır, kulağım seste. Her aldım sesim beni aldadı. Gözüm yoldadır, kulağım seste. Her aldım sesim beni aldadı. Her aldım sesim beni aldadı. Gözüm yoldadı, kulağım seste. Her aldım sesim beni aldadı.